Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu gün sizlərə təqdim edəcəyimiz mənzilimiz Masazır qəsəbəsində ana yoldan 300-500 metr ara məsafəsi olar ya olmaz dəyərli izləyicilər. Biryan Şalıstranın yaxınlığındadır. Həyət evləri olan bir ərazidədir. Apartman binadır. 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir mənzilimiz dəyərli izləyicilər. Gördüyünüz bura mənzilimizin sanayi qoşulmasıdır. Geniş sanayi qoşulması var. Tam yaşayışlı binadır. Qazı suyu işığı daimidir. İnternet xətləri mövcuddur. Yəni, alıb bugünkü gündə təmin edib yaşaya bilərsiniz. Gördüyünüz kimi, bura bir otaqdır. Radının kütahlıdır. Ümumi sahəsi 66 kvadratdır. Bura, dəyərli izləyicilər, mətbəxidir. Mətbəxdən balkona çıxışı var. Bura mənzilimizin, dəyərli izləyicilər, qonaq otaqçıdır. Qonaq otağının da balkona çıxışı var. Geniş həyəti var. Mənzilimizin baxışı binanın arxasına baxır, dəyərli izləyicilər. Bütün yaşayış obyektlərinə yaxındır, məktəbə, marketlərə yaxındır. Gördüyünüz kimi belə bir yerdir. Dəyərli izləyicilər, bir daha deyirəm ki, ana yoldan 305 metr ara məsafəsi var, geniş yolu var, həyətin qarşısı gözəldir, genişdir. Qiyməti 46 min manatdandır, start qiyməti. Real alacağım mənzilə baxışdan sonra endirmə olacaq. Kanala abunə olub, bəyən şərtini like etdiyiniz üçün və bizə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Kanalı daimi olaraq izləyin ki, yenidən mənzil və həyət evlərindən, obyektlərdən xəbərdar olasınız. Sizin də satışda hansı bir daşınmaz əmlakınız varsa, bizimlə əlaqə saxlayıb, satışına vasitəsi ola bilərik. Bugünlük bu qədər. Sağ olun, dəyərli izləyicilər.